Ne güzel havadı, ne güzel səhər. Ne sazaqdan, ne çovğundan yox əsər. Bir güzel tablodu, bir böyük əsər. Göydən yerə ağ topalar gür yağır, qar yağır. Ağ yorğan sərilib yerin üstünə. Salam olsun bu gözəlin şəstinə. Üzeyrin, natəvanın büstünə. Azad olmuş Qarabağa bar yağır, qar yağır. And içdilər bu vətənə, bayrağa. Kəsilmiş ağaca, quru yarpağa. Aranına, uca dağa, yaylağa. Şəhid qanını bu torpağa nur yağır, qar yağır.